Azərbaycanda insanı dəhşətə gətirən hadisə baş verib. Ər öz arvadını 1000 manat müqabilində öz dostlarına satıb. Belə ki, narkotik maddə aludəçisi olan kişi bu cür iyrənc əmələ əl atıb. Bu barədə sosial mediada məlumat verilib. Verilən məlumatda bildirilir ki, qızı bağ evinə aparan 4 dost onu zorlayıb. Daha sonra itlə cinsi əlaqəyə girməyə məcbur ediblər. Baş verənlərdən sonra ailə qızlarına sahib çıxamayıb. Hazırda gənc qız psixoloji dispanserdə müalicə alır.